A05 su gedib ştekirə. Gördüyünüz kimi. Bax, içində suyu sizə göstərirəm. Suyun içində qalıb maşın, ona görə gedib. Qalıb, bir də altın sürtüb. Ondan sonra yaranan problemdir. Maşın sahibi yaxınlaşıb, deyiblər batarya dəyişməlidir. Bataryanın içində su gedib, baxmadan eləmədən bizim alimlər. Gördüyünüz kimi sökülüb, çıxarılıb və izolasiyası yenilənəcək. Tam garanti veriləcək, gedəcək. Mən dəfələrlə deyirəm ki, əziz BYD, Çanqan, Çin avtomobilləri sürən qardaşlarım, zəhmət olmasa bu maşınların qabaqcadan istəmirsinizsə, ustaya düşmək, mənə yanıma gəlib, pul xərcləmək istəmirsinizsə, mən dilimlə deyirəm də qardaş, burada nə var ki? Yaxınlaşın, biz bu problemləri aradan qalxızırıq sizin üçün, tam zamanətli şəkilində. İzolasiyanı yenilir, istəyirsən bataryan olsun, istəyirsən ABS-in olsun, görürsünüz? Bunların hamısı aradan qalxır. Yəni, tam zamanət verəcəm sizə, gedin sürün. ABS-i də eləyirəm, gedin sürün. Temblokda gedin sürün, problem olmur. Bu da servizimizdəki çanqanlar. Görürsünüz, bax, 1 çanqan, 2 çanqan, qarşıdakı 3. Yəni, bizim işimiz sırf bunlarla bağlıdır.